Salam. Hər vaxtınız xeyir. Hörmətli həmvətənlərim, Azərbaycanlılar. Əvvəla bütün Azərbaycan xalqına başın sağ olsun deyirəm. Çünki 18 aylıq Zəhrə balamızın erməni terroristləri tərəfindən evinin içində öldürülməsi və onun nənəsinin də qətlə yetirilməsi Azərbaycan xalqı üçün faciədir. Bəli. Bu çox bir ağır faciədir. Körpə bala həyat görməmiş, yeni həyata gəlmiş bir balamızı erməni terroristləri öldürür. Və buna reaksiyamız sıfırdır. Sıfır. Bunu deyim, biraz emosional ola bilərəm. Doğrudan da iki gündür yaxşı yatmıram. Çünki fikirləşirdim ki, necə müraciət edək. Çünki 2 yaşında 18 aylıq körpənin öldürülməsi evinin içində bundan böyük faciə ola bilməz. Yəni, bəzi şərəfsizlər, namussuzlar elə fikirləşə bilərlər ki, baş verən hadisələrdən biz özümüz üçün mənafeyi güdürük. Efirə çıxmaq üçün mən bildiyiniz kimi Orduxan Teymurxan olaraq Azərbaycanda baş verən hər hansı bir hadisəyə münasibət bildirirəm. Bu mənim vətəndaş borcumdur. Azərbaycan vətəndaşı olmasam da sonuna qədər, qanımın bir damlasına qədər Azərbaycanlı sayıram özümü. Və sizə çatdırmaq istəyirəm ki, Zəhra balamızı öldürürlər və qanı qurumamış Zəhra balamızın Bakı şəhərində, şəhərin mərkəzində Rus sözü, Targovi, Ruslar qoyan Targovi, hansı ki Qarabağ probleminin həlli bilirsiniz ki Rusların əlindədir. Və bu bir daha göstərir ki biz hələ də Rusların oyuncağıyıq. Biz Azərbaycanlılar olaraq Rusların oyuncağıyıq. Və sizə onu çatdırmaq istəyirəm ki Targovi da bütün gecəni caz. Bari bir xalq mahnısı zadola, bir mənalı, nə bilim, dərtli bir xalq mahnısı oxuyalar. Adamı yandırmaz. Caz sizin haranıza yaraşır. Bir qeyrətlər, namussuzlar. Bütün gecəni caz verirsiniz. Ondan bir həftə qabaq oğlunuz, qızınız üçün formula oyunları keçirirsiniz. Azərbaycan müharibə şəraitindədir. Bir il bundan qabaq 200-ə yaxın şəhid verdik. Azərbaycanlılar bunu gördü ki, Azərbaycan müharibə şəraitində yaşayır. Azərbaycan müharibə şəraitində yaşayır, amma bizdə İslamiyada keçirirlər. Ərəbləri, nə bilim, dərəbləri yığıb gətirib İslam oyunları keçirirlər. Formula 1 keçirirlər. 10 illik kontrakt bağlayırlar. Gör nə qədər özlərinə güvənirlər ki, 10 illik kontrakt bağlayırlar. Sonra nə bilim, Eurovision, necə oyunlarla o Eurovision-ı qazandılar. Milyardlarımızı xərcləyirlər. Azərbaycan müəllimi, Azərbaycan həkimi maaş istəyəndə deyirlər ki, biz müharibə şəraitində yaşayırıq. Amma oyunlar, moyunlar, nə bilim, nələr keçirəndə müharibə şəraitində yaşamırıq. Zəhra balamızı öldürüblər, bunlar konsert verirlər. Bir ay bundan öncə Azərbaycanın vitse-prezidenti Aztv-dən erməni analarına müraciət etdi Azərbaycan dilində ki, oğlanlarınızı buraxmayın Qarabağa, çünki Qarabağ bizim torpağımızdır. Düz dedi, ermənilər də bunu yaqın başa düşdü də Azərbaycan dilini bilirlər ermənilər. Bu öz yerində. Bir həftə ondan sonra hər hansı bir Rusun, dərənin Rusunun şairidir, yazıcısıdır, heç adı da yadında deyil. Ona deyir ki, biz erməni xalqı ilə qardaş olmuşuq, şərab içmişik və bir də şərab içəcəyik. Bu da öz yerində. Bugün də ermənilər bombanı qoyurlar, tap! Körpəmizi evinin içində öldürürlər. Bununla sübut etmək istəyirlər ki, biz sizinlə heç bir şərab içməyəcəyik, qanınızı içəcəyik. Ey Azərbaycan xalqı, bu erməninin şərəfsizliyi. Və bugün Azadlıq Radiosu paylaşıb keçməni oxumamışam. Bəs dövlət başçısı Twitterdə yazıb ki, Azərbaycan dünya mediyası günahsız öldürülən insanlara olan haqsızlıqlara qarşı susmamalıdır. Ya, yaxşı, dünya mediyası ilə sizin nə əlaqanız var?
Möhterem prezident, sizin dünya medyasıyla ne alakanız var? Siz Azerbaycan'da jurnalistleri tutursunuz. Jurnalistleri ömürlük ceza verirsiniz. Öldürürsünüz. Ne bileyim, ülkeden mecbur edirsiniz kaçmağa. Jurnalistin başına Gürcistan'dan torbanı keçirip getirtirirsiniz. Siz bu dünya medyasına nece diyebilirsiniz ki? Hangi hakla diyebilirsiniz ki? Dünya medyası, dünya gazeteleri, dünya televizyası, dünya liderleri susmamalıdır. Ki Azerbaycan'da Zehra balamızı Ermeni bombası öldürüp. Siz Zehra balamıza bu akşam dünenki konserde gösterdiniz hansı hürmeti edirsiniz. Ve eşittim ki Zehra'nın atasını işle temin edirdiler. Bugüne kadar Zehra'nın atası hardaydı. O kaçkın, o Füzuli kaçkını hardaydı. Ne yiyirdi, ne içirdi. O anasına, o evladına ne yedizdirirdi. Bunu bilirdiniz mi siz? Yok, maraklı da değildi. Çünkü sizin başınız karışıp Formula 1'e, ne bileyim İslamiyada'ya, konsertlere, diskotekalara, ne bileyim nelere. Azerbaycan halkı da ne bileyim ne iş görür, neyini yer. Hiç olmasa bu konsert orada gedende o benim filmlerimin altına girip benim var yokuma söyleyenler, şerefsiz namussuzlar. Birinizin gayreti tapılmadı ki milyonlar kazanırsınız idmandan. İdmançıyız deyirsiniz, ne bileyim. Medalları asırsınız çiğninize. Ben dedikçe ki diktatörün yanında olmayın, siz diktatörün yanında yer alırsınız. Çıkıp biriniz gayretli demediniz ki Zehra balamızı bugün bastırmış, bu konserti yığıştırın. Hiç dava salmak lazım değildi. Durursan piyanistin kabağında dersen ki biz saymırız bu konsertin doğru olmasını. Konserti yığıştırın, bir haftadan sonra ne bileyim 40'ı çıkandan sonra verersiniz Zehra balanı. Ahı Zehra balamız hastalığını bölmüyüp Ermeni teröristlerinin bombasının neticesinde hayatını değişip 18 yaşında balamız. Yani bu kadar vicdansızlık olar mı? Bu halkı, ülkeni durmadan insanlarımız, seven insanlarımız, vatanımızı seven gayretli, namuslu, ağıllı insanlarımız terk edir. Siz bu ülkeni harap arırsınız. Siz bu ülkeni nice idare edirsiniz? Devlet kimi idare edirsiniz? Yoksa bir müesse kimi idare edirsiniz? Bir aile kimi idare edirsiniz? Ahı devlet aile değil. Devleti devlet kimi idare etmek lazımdır? Bu kadar yani insanları aşağılamak, halkı aşağılamak, vatandaşları aşağılamak olmaz ahı. Bu kadar mı siz bu insanların üstüne yani elinizin çirkini sürtürsünüz? Neyse, benden bu kadar. Biraz emosyonal danıştım. Çok özür istiyorum Azerbaycan halkı. Zehra balamıza bir daha ruhu şad olsun. Cennette olsun. Ne bileyim, valla söz tapabilmirim. Yani iki gündür ben çok böyle stres geçiririm. Çok sağ olun. Ama onu unutmayın ki bu vatana karşı layakatsizliği eden insanlar şerefsiz insanlardılar. Bu kadar. Çok sağ olun.